Salam, hörmətli şagirdlər. Bugünkü dərsimiz present continuousdur. Present continuous nə deməkdir? Davam edici zaman deməkdir. İndiki davam edici zaman. İndiki davam edici zaman nə deməkdir? İndiki davam edici zaman danışılan vaxtda hərəkətin baş verməsidir. Yəni mən hal-hazırda nə edirəm? İzah edirəm. I am explaining. Siz nə edirsiniz hal-hazırda? You are watching. Yəni hal-hazırda danışılan vaxtda hərəkət icra olunur. Davam edici zamanın göstəriciləri nədir? To be felinin formaları olan am, is, are felimiz e, və sonunda fel sonunda ing qəbul etməlidir. Yəni am, is, are plus verb ing. Baxaq qaydalarımıza, e, təsvirlərimizə. So how many variants are correct after adding ing? Neçə variant ing əlavə edəndən sonra doğrudur? Baxın uşaqlar, study sözünə study digər e, feillərdə, məsəl üçün biz dedik ki, y hərfi ilə əvvəl sabit gələrsə dəyişməlidir və sər burada elə bir qayda yoxdur. Y hərfi gəlibsə heç bir şey e, toxunmadan sadəcə olaraq ing əlavə etməliyik. Yəni studying olmalı idi. Buna görə də olmaz bu səftdə to describe vəzifələrimiz vardır ki, uşaqlar i hərfi ilə bitir. i hərfi o ilə bitibsə, davam edəcəyi zamanda işlənəndə biz i hərfi düşür bizdə. Yəni deməli i hərfi düşür. Sadəcə olaraq describe-a ing əlavə edirik. Deməli bu variantda doğrudur. 3-ə baxaq, tellay. Baxın, bu qaydada bitən feillərimiz vardır ki, lay, i e və ya da die, ölmək. Ə, bu tipdə olan feillərimiz, yəni I, i ilə bitən feillər, davam edəcəyi zamanda olanda x-i birlikdə y hərfinə çevrilir. Y hərfinə çevrilir və ing qəbul edir. Deməli bu da doğrudur. Get, ə, deməli get ə, əldə etməyə qəbul etməyə tək hecalı feildir. Deməli tək hecalı feillərimiz vardır ki, bir kökdən deyə də belə ibarət olanlar, ə, sonu deməli davam edəcəyi zamanda olanda son hərfləri qoşalaşmalıdır. Gəlin yəni, to get getting, cut, cutting, swim, swimming. Deməli bu da doğrudur. Fly bayaqlarda qeyd elədik. Um, y hərfi ilə bitərsə sadəcə olaraq ing qəbul etməlidir. Bu da doğrudur. Deməli 1 2 3 4, 4 dənədirsə bizdə D variantı doğrudur. 2-ə baxaq uşaqlar. She is in her room. Sona otağındadır. She to a friend. Sona otağındadır. O dostu ilə danışır. Deməli, sonanın yerini göstərdik. Sona, yəni o tağındadır və o tağındandır. Hələ hazırda həmin proseslə ilə eləyirsə, o davam edir. Deməli, əgər davam edirsə, deməli, biz orada istifadə eləməliyik indiki davam edəcəyi zaman. İndiki davam edəcəyi zaman olması üçün nə olmalıdır, uşaqlar? To be-nin formaları olan am, is, are. Tamam, burada var. Və felimiz üçüncü qəbul eləməlidir. Bu da hansı variantda var bizdə? A variantındadır. Uşaqlar, nədən? Talks olmaz. Belə deyə də de. Tu talk nədən olmaz? Çünki mübtədanın yanında fel birbaşa tu hissəciyi qəbul etməz. Deməli bu olmaz. Talking olsaydı, deməli burada is çatmırdı. Çünki tubinin çünki tubinin forması olmalıdır. Talks niyə olmaz? Çox indiki sadə zamandır. Yəni günün hansı hissəsində bu hərəkət davam edərdisə, məsəl üçün gündə 2 dəfə, 3 dəfə, həftədə 3 dəfə, hər dəqiqədən bir, hər saatdan bir, o zaman təkrar-təkrar hərəkətlər olanda biz indiki sadə zamanı işlədirik gə baxırıq. I and be-zi mən məşğulam. Baxın, indi hal-hazırda danışıram da. Bəzən uşaqlar deyir ki, axı müəllim, mən burada hal-hazırda indi sözü yoxdur. İndiki davaməci zamanlarda now, at the moment zərfləri işlənmir də bilərlər. Bu deməyir ki, o davam edici zaman deyil. Sadəcə olaraq diqqətli olmaq lazımdır. I am busy, mən məşğulam. Um, I may be məşğulam. Yəni nə eləsə məşğulam da hal-hazırda. Deməli mən çarpayımı yığıram. Davam edəcəyi zaman olması üçün biz bilirik ki, feldə i hərfi varsa, sonu o düşməlidir və ing qəbul eləməlidir. Əgər mən indidən danışıramsa, yəni hal-hazırdakı dövründən vaxt hərəkətimdən danışıramsa, təbii ki, bu davam edəcəyi zaman olmalıdır. Davam edəcəyi zaman olanda isə tobinin formaları olan am is are-dan istifadə edirik. Bu da C variantıdır. I am making. 4-ə baxırıq. 4-də uşaqlar look. The monkey is the tree. Bilirik ki, əmr cümlələrindən sonra, yəni qaydamızda da var. Əmr cümlələrindən sonra, e, deməli, cümləmiz davam edəcəyi zamanda olur. Baxın, və ya da bax, meymunlar ağacə dırmaşırlar. Yəni sizə deyir də, bax, yəni hal-hazırda sənə yönləndirir. Bax, sən baxdığın vaxtda həmin hərəkəti görürsən, yəni baxdığın vaxtda həmin hərəkət icra olunur. Buna görə də davam edəcəyi zamanı olur. The monk is baxlıq mübtədamız jandır. Deməli, mən burada is işində bilmərəm climb də olmaz çünki təkdə deyil, cəmdədir. Deməli, davam edici zamanın göstəriciləri nə oldu uşaqlar? Tubinin formaları baxırıq, burada var və felimi zəynici qəbul edir. Deməli, variantımız D variantıdır. Be careful, a train. Diqqətli ol. Qatar. Deməli uşaqlar, biz demişik ki, əmr və xahiş cümlələrində, yəni daha çox əmr cümlələrində Ə, yəni məsələn vurğulu ifadə edəndə, bu onsuz da elə əmr cümləsi və xahiş sayılır. Be careful, diqqətli ol, qatar gəlir. Yəni hal-hazırdakı dövrə aiddir. Məsələn, deyirəm ki, diqqətli ol, qatar gəlir. Əgər başqa bir vaxtı olmuş olsaydı, biz bu cümləni e, sadə zamanda işlədə bilməzdik. Niyə? Diqqətli ol, qatar, məsələn, 2 gündənə gələcək, yaxud 3 saatda gələcək. İndi hal-hazırda məsələn deyirəm, diqqətli ol, qatar gəlir. So Uh where is it? Be careful, a train, qatara baxırıq. Qatar üçüncü şəxsin təkidir, yəni orta cinsdir. Deməli, onun formaları, tobinin formaları olan hansını istifadə edə bilərik yolda? Is. Aha, is varsa felimiz nə qəbul etməlidir? ing. Deməli, variantımız A variantıdır. Okay, um look, an insect, bax, həşərat. Yenə də əmr cümləsidir. Baxın, burada əmr cümləsi sizi çaşdırır ə nidayla veriblər. Burda isə vergüllə veriblər. Yəni müraciət eləyirsən hal-hazırda. Look at an insect. Hasarad. Hə Baxın, insect neçə dənədir uşaqlar? 1 e, dənə. Deməli, burada biz to be-nin formaları olan izdən istifadə edirik. Və biz demişik ki, y hərfi digər zamanlara baxmayın, ing qəbul eləyir, yəni dəyişməz. Buna görə də a, a variantı Don't go out. Çölə çıxma. Əmr eləyir də çölə çıxma. Niyə? Çünki hal-hazırda nəsə baş verir. Yəni it is very hard. It is very hard. Baxın uşaqlar, sizi çaşdırır nə də. Deməli, siz ıı, düşünmədən məsəl üçün qaça-qaça is götürə bilərik, is götürə bilərik, amma unudursuz ki, baxın burada apostrof 's'imiz var. Apostrof 's' is deməkdir. Deməli, bizim artıq burada izimiz var. Deməli, sənəcə olaraq feili davam edicidə götürürəm. ingilizce və salam. 8-ə baxırıq. What is your mother doing? Dialoqlarda həmişə uşaqlar davam edici zamanı işlənir. What is your mother doing? Sənin anan nə edir? Baxırıq. Is your mother doing? İndiki davam edici zamandadır. Deməli mən indiki davam edici ilə qaytarım. She is. Aha, she is. She is varsa felimiz. Biz bilirik ümumiyyətlə uşaqlar to be-nin formaları ilə fel yanaşı işlənməz. O zaman işlənər ki, əgər uşa işlənibsə, deməli olarkı işlənirsə, deməli burada artıq davam edəcəyi zaman olmalıdır. Deməli she is cleaning. It's here. Buradadır. Yə variant. Mhm. <laughs> 9-cu testə baxaq. My brother is at home now. Mənim qardaşım indi evdədir. He is homework. O ev tapşırığını edir. Deməli mən deyirəm ki, mənim qardaşım indi evdədir. Yəni hal-hazırda evdədir, o indi tapşırıqlarını edir. Okay. Əgər qardaşım hal-hazırda evdədirsə və həmin prosessorda davam edirsə, deməli bu davam edəcə zamandır. Ona görə də mən orada nə istifadə etməliyəm uşaqlar? Davam edəcə zamandırsa. Tə Təbii ki, to be-nin formaları olan am, is, are və felimiz ing-də. Yəni burada görsəmmir o qədər də mən deyim sizə A variant. Ona baxırıq. Be careful, diqqətli ol və ya da diqqətli olun. Əmr cümləsi. The teacher new words and the students notes. Müəllim yeni sözləri yazır və uşaqlar qeydlərini aparırlar. Yəni qeyd edirlər. Baxırıq. Müəllim neçədən də durş alır? Bir dənə. Deməli nə olmalıdır? Is. Is varsa hal-hazırdakından söhbət gedirsə, teaching olmalıdır. Yəni is teaching, is teaching and the students. Bu tərəfdə isə students cəm dədir. Ona görə də nə olmalıdır? Are taking. Deməli variantımız B variantıdır. 11-ə baxırıq. Uşaqlar, Where your sister? Sənin bacın haradadır? Okay, bəyəğlər, bayaqlar, bayaqlar da qeyd elədik ki, e, dialoq tipli e, cümlələrdə davam edici zaman işlənir. Where your sister? Your sister nədir? Sənin bacın. Neçə nəfərdir? Bir nəfər. Deməli mən orada iz işlətməliyəm. She does the music, o musiqiyə qulaq asır. Baxın uşaqlar, she is listens olmaz. She is listening, listening. Bu variant olmaz, E variantı niyə? Çünki iz yoxdur. Deməli variantımız C variantıdır. 10-a baxırıq. Today Mustafa to school by bus. İndiki davamədicə zamanın göstəricilərindən biri də today-in işlənməsidir. Yəni today, this morning, this afternoon, zis ilə bağlı başlayan sözlər, cümlələr indiki davamədicə zamandadır. Today Mustafa to school by bus. Bu gün Mustafa ə, məktəbə avtobusla gedir. Deməli, today gördük indiki davamədicə zamanın göstəricisidir. Bu gün gedir. Yəni o ümumiyyətlə getmir. Ümüdlə getsəydi deyərdik ki, girls. Amma biz xüsusən vurğulamışıq ki, bu gün gedir. Yəni bu gün o hərəkət davam edir. Deməli, Mustafaya baxırıq. Mustafa üçüncü şəxsin təkidir, deməli iz işlənməlidir. Felimiz də davam edici zamanda olmalıdır, çünki izlə sadə fel işlədə bilmərik. İzlə sadə fel ehtiva etmir. Is going deyirik, ona görə də olmalıdır B variantı. 13-də we had to and book, yenə də dialoq tiplidir. Where Tom and Bob? Axırı Tom və Bob, onlar cəm dədirlər, yəni iki nəfərdirlər. Mübtədamız cəmdədir. Deməli biz are istədirik. They in the sea. Onlar dənizdə. Deyirəm ki, Tom və Bob hardadırlar? Cavab gəlir ki, onlar dənizdə çimirlər. Yəni üzürlər. Belə deyə də çimirlər, yox üzürlər. Onlar dənizdə üzürlər. Yəni hal-hazırda mən soruşdum, onlar da mənə göstərilər ki, va dənizdə üzürlər. So they ilə nə ilə işlənməlidir? Təbii ki, are swimming biz demişik ki swim sözü yəni bu feillər təkəcəli olan olan feillər davam edəcəyi zamanda son e, hərfləri qoşalaşır, son samit qoşalaşır və ing qəbul edir. Deməli, we are are to and bob they are swimming də variantı. 14-ə baxaq. We are listening to music. Baxın, to music. Deməli, are listening hansı zamanın göstəricisidir? İndiki davam edici zamanın. İndiki davam edici zamanın zərfləri hansılardır? Zaman zərfləri. Now və at the moment. Every year hər il deməkdir. Hər il hər təkrarlanan hərəkəti bildirir. Yəni hər il bu işlər baş verir. Həftədə bir dəfə, həmişə. Yəni təkrarlanan baş verən hərəkətlərdir. Təkrarlanan baş verən hərəkətlər uşaqlar indiki sadə zamandadır. Present Simple-dır. Ə uh, hal-hazırda isə baş verən hərəkətlər present continuousdur, davam edəcəyi zaman. Deməli, 3 və 5. Cavabımız E variant. 15-ə baxaq. Are you waiting for your friends? Sən dostlarını gözləyirsən. Biz bilirik ki, uşaqlar you-nun 2 mənası var: sən və siz. Sən mənasındadırsa, cavabım yes, I am olmalıdır. Siz mənasındadsa, yes, we are or no, we are not. So, yes, we are yoxdur. Donan istifadə eləyə bilmərəm ikinci gündəki davaməcə zamandan söhbət gedir. No we aren't ola bilər. Yes we do deyə bilmərəm niyə? Çünki ə, söhbət ə, sadə zamandan getmir, davam edici zamandır. Yes I, am I olmaz. Çünki biz cavab verəndə am I yox, am-dan cavab veririk. O zaman 15-də nə olmalı uşaqlar bizdə? B variantı. He is sitting on the bench. Okay. He is sitting on the bench. Okay, baxırıq. Deməli, now zaman zərfi yadımıza saxlayıq. Həmişə cümlənin ya sonunda gəlməlidir ya da əvvəlində. Daha çox sonunda işlədirik. At the moment də eyni qaydədə cümlənin sonunda gəlməlidir. Always həmişə deməkdir. İndikiz davam edici zamanda işlənməz at present, e, hələ o da elə, yəni indi hal-hazırda deməkdir. Bu da e, burada e, işlənmir. E, həm də ki bu cümlədə deyil. Deməli, bizim davam edəcəyimiz zamanda işlənəsi ə, sözümüz stilldir. He is still sitting on the bench o hələ də skamiyada əyləşir. Yəni oturur. E, baxın, still bizə nəyi göstərdi? Davam edəcəyi zamanı. Davam edək 17. E, i̇ndiki davam edəcəyimiz zamana aid testlər azdır, ona görə də hamısını göstərəcəm. I can give you the dictionary. Mən sənə lüğəti verə bilərəm. I using it now. Mən sənə lüğətə verə bilərəm. E, deməli, mən indi onu istifadə etmirəm. Deməli, using, baxın, burada ing-imiz artıq var, now var. Deməli, mənə sadəcə olaraq nə qalır işlətmək? I am deyə bilmərəm uşaqlar. Çünki mən deyirəm ki, I can give you the dictionary. Mən sənə lüğətimi verə bilərəm. Mən artıq onu istifadə mən onu istifadə edirəm deyə bilmərəm. Niyə? Çünki istifadə edirəmsə, mən sənə ümumiyyətlə lüğəti də verə bilmərəm. O zaman deyirəm ki I am not using it now. On səkkizə baxırıq. It is 8 o'clock now. İndi saat 8-dir. You late for school. Yu ilə nə işlənilə bilər? To be late, keçmişə, e, yəni to be-nin formalarında you are late. Your mother. Deməli, mən burada nə işlədirəm? You are late. You are late. Your mother. Uh, deməli, are deyə bilmərik çünki səlin anan təkdir. Your mother is waking you up. Sənin anan səni durğuzur. Yəni sən gecikmisən artıq saat 8-dir. Səni anan durğuzur. Where your cousin? Your cousin sənin əmin oğlu, əmin qızı, dayın qızı demədir. Bir nəfərdir. So mən deməli where is your cousin. Deməli cümləmiz iz ilə başlayır. She for you in the room. O səni otaqda gözləyir. Deməli yenə də deyirəm dialoq tipli Cümlələrlə davam edəcəyik zaman. Hardadır o səni indi gözləyir otaqda? İndi olmasa belədirəm Müsali gözləyir. She is waiting for you. Wait olmaz. Dasdan çünki dedik ki burada is olmalıdır. Olmalıdır y variantı. 2. Where Taymur? Taymur haradadır? Where is Taymur? Çünki Taymur üçüncü şəxs təkdir. He is in the yard. O həyətdədir. Deməli burada da is olmalıdır, burada da. Yəni iki isimiz ard-arda olmalıdır. He is his little dog. Deyirəm ki, Teymur hardadır? Deyir ki, hə, o həyətdədir, iti ilə oynayır. Yəni yenə də deyirəm, dialoq tiplidir, yəni sorğu sualdır. Buna görə də davam edəcə zamanı olmalıdır. Mən əlbəttə ki, soruşuram Teymur hanı hardadır? O da deyir ki, həyətdə iti ilə oynayır. Yəni həmin dəqiqə, həmin anda, həmin vaxtda həmin proses ə, davam edir. Ona görə də olmalıdır is. He where is Teymur? He is in the yard he is playing. Okay? He with his dog it ilə oynayır. 21 Yenə də uşaqlar e, dialoq tip lidir. What your brother now? Now-nu gördük, deməli davam edici dəqiq var. Your brother üçün şəxsən təkid deməli burada iz olmalıdır. Deməli biz iz axtarırıq. Bunları çıxdıq. Now is varsa deməli mən burada does işdə də bilmirəm davam edici zamandır. Deməli doing olmalıdır. Yəni I, uh, yeah. he, we his friends, o dostları ilə oynayır. Baxırıq. He Devam edici zamandadır. Is playing. He is play olmaz. He play olmaz. Doing de olmaz. Oya 3'e He is playing olmalıdır. Niye play olmaz? Çünkü e, birincisi he olsaydı plays olmalıydı. Ama devam edici zamandan daha aşık değil mi? Olmalıdır. diye variant. Okey. 22 um, 22'ye bakırıq. Fidan. Fidan. Daha doğrusu fidan diyor. Fidan. What you bakırıq. Aha, Aynur da deyir. Fidan soruşur: "Sən nə edirsən?" Aynur da cavab verir ki, "I write to my friends." Mən dostlarıma məktub yazıram. Deməli, "What are you doing?" olmalıdır. Niyə? Çünki davam edəcəz zamanda dır. "What you"nla çünki "I" işlənir, "are you doing." Deməli, "are" varsa biz "do" işdə bilmərik. Çünki "to be"nin formaları ilə fel sadə zamanda işlənməz heç vaxt. "Are writing." Uh, "What are you doing?" olmalı idi. Sən nə edirsən? O da deyir ki, I, aynə nə işlənir? Am I am writing related to my friend məle? Oy, I'm sorry. What I doing? Okay, what I doing? I am writing a variant olmalıdır. Və nəhayət 23-cü sonuncu. Fuad to Baku to visit his grandparents. Fuad Bakıya nənə-babasını görməyə gəlir. Baxın uşaqlar. Uşaqlar bəzən qaçaqlar. Baxın, düş çox da düşünmədən yə variantını götürürlər. Niyə? Çünki is coming var. Amma unudursunuz ki, baxın burda nə var? Apostrof s. Artıq bizim izimiz burdadır. Mən sadəcə olaraq coming, yəni feili ing-də axtarıram. İndiki davam edici zamana aid olan testlər bunlardır uşaqlar. Ümidvaram ki, bir şeylər başa düşə bildiniz.